Xeyr verir. Niyə? Sevmirəm heç elə şeyləri, mən elə şey, necə deyim belə, xoşuma gəlmir. Bəlkə bu qızın bütün xarakteri, ümumiyyətlə hər bir insanı cəhətləri, hər şeyi yüksək çəkir, sadəcə sigara çəkir. Yox, yox, mən yəni biz necə uşaqlıqda mən belə şeydir ki, yox. Yəni, sıralarınızı sigara çəkmək ayıbdır da, belə çəkmək. Hə, belə qızlar mən... Bir sən necə oturaram, danışıram, dostluq eləyirəm, bu da ailə yox. Sigəyə çəkən normal haldır, təbii bir şeydir, sigəyə çəkir sadəcə. Mən pis baxmıram şəxsinə qadınların sigəyə çəkməyini. Çünki bizim baş şəhərində 90% qadınlar sigəyə çəkir, kişilərdən çox deyən. Biraz normal baxı, sigara deyək də, evləndiyiniz qız 2 ildən sonra artıq evə gəlib görsəz ki, sigara çəkir, külqabını qoyub qabağına, sigaretlərində. Nə edirəm? Yəni, o vərdişdir, təbii vərdişdir. Mən də vərdiş eləmişəm. Mən onu desəm də çəkmək, yeyib o qırağda çəkəcək. Yəni, mən bir söz deyəmirəm. Mən düşünmürəm ki, siqaret çəkən bir xanım gələcəkdə öz övladına yaxşı bir tərbiyə verə bilər. Amma bu vərdişdir. Yəni, bizə düşünürsən, orada pis nə var ki? Bu vərdişdir, bu vərdişin də başlanğıcı var da. Düşünürsən ki, pis şeylərdən başlayıb da? Xeyr, ailə qurmazdı. Niyə? Nə bilim, deyədiyində milli mentalitetimizə də uyğun deyil, həm də ki, nə bilim, bilmirəm, amma ailə qurmazdım. Düşünürsən ki, ilk olaraq ailə razı olmadı. Ailəm, bir kən, yəni, mən özüm də buna qəti, yəni, qərarımdır ki, yoxdur, ola bilmirəm, sələ bir şey. Oğlunuz və ya qardaşınız sigara çəkin, qızla evlənmək istəyirsən, razılaşarsınız. Valla, o mənim oğlumun öz seçimidir, mən onun seçiminə hörmətlə yanaşaram, ancaq sadəcə başa salaram ki, belədir. O xanım qızımızı da başa salaram müəyyən qədər ki, yəni bu, nəinki kişi orqanizminə, qadın orqanizminə ümumiyyətlə ziyandır. Yəni, çünki bu sabah gələcəkdə ana olacaq və onun qanına keçir axı onun siqaretin, necə deyim, yəni onun qanına işləyir. Ona görə də o uşaq da o cür doğula bilər, belə. Ancaq ki, mən yenə deyirəm, oğlumun seçimi əgər olarsa, oğlum, mən də ona hörmətlə yanaşaram. Ancaq ki, yəni pisdir siqaret çəkmək, çünki qadının siqaret çəkmək ümumiyyətlə pisdir. Yox, ümumiyyətlə siqaret çəkən qızlara pis baxıram. Niyə? Çünki siqaret qıza aid olan bir şeydir, qıza xas bir şeydir. Belə deyək də, dünyada təxminən 6-7 milyard insan var, bu 1 milyard qızı siqaret çəkirsən, təxminən. O çəkənlər özləri bilər, prosto mən şəxsən pis baxıram, öz şəxsi fikrim, minəyin yan budur. Əgər bana sabran insanlarsa çəkirsə, qurardım. Niyə bas belə? Nə deməli, varıd da, varıd da onda. Xeyr, heç var. Niyə? Tipim deyil də. Çəkib sonra təl gitsən. Xeyr, ən azı çəkibsə, qalıb da onun canında. Məncə, insan özünü hörmət eləyirsə, sigaret çəkməməlidir. Sigaret çox pis vərdişdir, özü də qadınsın. Qadın sigaret çəkməməlidir. Çünki ana olacaq, bu onun uşağına da ziyandır. Yox, mən sigaret çəkən qadınla evlənmərəm. Özün sigaret çəkirsən? Xeyr. Ümumiyyətlə, tanışlardan, qardaşlardan, qohumlardan? Yax, qohumlardan. Çəkirlər, prosto ki, pis baxıram mən siqaretə. Xeyr. Niyə? Oğlanlara məncə daha məxsus olan şeydir, yəni siqaret çəkmək, amma yəni qızlara... Və sizcə, evlərdiniz alır bütün insanı təqiqətlə, hər şey səhəliyə bir baxımlar. Yəni, problemli insan deyilsən. Sadəcə, vərdişdir. Vərdişin təqiqətləmək olar, hər şey bir vərdişindir. Yəni, sən... Hər şey insan elə bir məxluqdur ki, hər şey yəni istərdən bazara bilər yəni. Düşünmək olar mı ki, sən cəmiyyət sənə pis baxar deyə, ailə razı olmaz deyə sən razılaşmazsın. Və ya öz seçimidir? Həm öz seçimidir, həm də məncə də yaxşı baxmazlar. Yəni, mən belə normalda heç şey yaxşı görmürəm ki, yəni qadını sigaret çəkmək. Heç özümə yəni sigaret çəkən deyəm, baxanlar mı elə?